Burada dəhşətli xəyanətlər var. Rusiyanın Azərbaycana qarşı çox, mən indi bəzi məsələləri incəliyirəm, yəni ortaya çox qorxulu mənzərələr çıxır. Qorxulu mənzərələr çıxır. Biz başqa cürə təsəvvür edirdik. Sənəmə, Rusun ayının imperiya iştahları tamam başqadır. Baxın, görün, dünənki məlumatda nə göstəriblər Rusiyalı, Rusiya sülməramlıları. Sənəmə, bunlar deməli 80 dəfə bu müddət ərzində erməniləri ibadətə, Kəlbəcərə ibadətə aparıb gətiriblər. 4000 erməniyə bunlar xidmət göstəriblər. Fikir verin, mənim sülməramlılarımın gördüyü işə baxın. Halbuki bu ümumiyyətlə sülməramlı missiya ilə ümumiyyətlə, yəni belə deyək də, tamam fərqli bir anlayışdır. Sən iş görməlisən orada, sən o silahlıları oradan yığışdırmalısan, sən orada baş verən hadisələrə münasibət bildirməlisən, həmin o mirzayani sən necə olur ki, Azərbaycan baş prokurorluğuna hörməsizliyi olaraq 4 maddə ilə cinayət işi qaldırılır bu deməli, teröristə. Sən onu götürüb Ermənistana verirsən, buna aydınlığa gəlir. Siz fikir verirsən, son vaxtlar, mən başa düşürəm, rəsmilərinin də bəzilərinin xoşuna gəlmir ki, biz Rusiya ilə bağlı məsələləri belə çımparlığı ilə belə deyək də, gündəmə gətirir. Xeyr olayı başa düşmürəm mən. Bəlkə bizi satıb xəbərimiz yoxdur. Bəlkə bizim belə deyək də, talimimiz üçün, sabah üçün elə bir şey hazırlanır ki, biz onu ondan xəbərsizik. Amma Rusiyanın davranışı məni hiddətləndirir. Hiddətləndirir, qabaq bir balaca əsəbləşirdim, hiddətləndirir. O, bu dənə hadisə oldu orada. Bir cümlə danışmırlar, fikir verirsiniz siz. Hə, susublar. Müdafiə Nazirliyinin saytı o haqda açıqlama verməyib. Yox, Rusiya rəsmiləri, bilirsiniz, gələn həftə, gələn həftə. Gələn həftə yox. Üçün də bilirsiniz, daha ihanə toplayırlar və onlar, az əvvəl mən bir informasiya oxumuşdum. Həştəq yaradıblar, bunu qəhrəman eləyirlər. Bunu bugün sabah 21-ci əsrin qəhrəmanı elan eləyəcəklər. Nə olacaq? Və inanın ki, Montem Melkanyan eləyəcəklər bunu. Başa düşürsünüz, mən başa düşürəm. Açıq deyim ki, mən Müdafiə Nazirliyindən də dedim dostlara, o həmin o dünənləri Rəsulov soyadlı bir əskər danışırdı ki, gəldi, yaxınlaşdı, qumbaranı atdı, qumbara setkaya dəydi, hə, çıxdı, getdi. Avtomatı boşaltmaq lazım idi həmin Mirzayanın, belə deyək, qarnına. Niyə? İndi bilirsiniz, Müsülməramlılardan qorxurdu, yəni belə çıxı gözlərəmlərə. Ləman xan, biz sizlə Bakıdayıq, uşaqlar orada güllə qabağındadır. Bəs mən onu deyirəm, yəni deyirəm ki, yəqin Müsülməramlıların nə olsun, ermənini himayə eləyirlər, Azərbaycanlı əskəri himayə eləyəcəklər mi onları? Əslinə qalsa, onların birbaşa borcu idi ki, silah işlətsinlər. Çünki açıq həyatda... Həm Müsülməramlının, həm bizimkinin birbaşa borcu idi ki, silah işlətsin. Necə yəni, başa düşmürəm, sənin həyatıva, belə deyək, suyu qəsd açıq şəkildə terror əməliyyatı həyata keçir, sən durub o, bəlkə bir selfie də çəkdirmək lazım idi. Orada başqa şeylər var. Nə var, məsəl üçün? Orada hamısı hazırlanmış bir şey idi. Yəni, Rusiya tərəfindən hazırlanmış. Əslində, biz əvvəl bu Hikmət Həsənov məsələsinə qədər verilişi ilə adını da o şəkildə qoymuşduq ki, yəni, bu sülməramlının öz əli ilə həyata keçirir. Həlbəttə ki. Ləman xanım, sülməramının əli ilə həyata keçirilməsəydi. Yəni, təhdiddə sülməramlıdır əslində. Həlbəttə, bu məsələnin başında, məni öldürün, başımı kəsim, Rus sülməramlıları dayanıb. Və siz onu gördünüz ki, onu çox belə az qalmışdı ki, əli bağlı vəziyyətdə ona bir dənə yeməklə kola versinlər orada, desinlər ki, nə yaxşı ki, sən belə ustalığına hər şeyi həll elədin. Yaxşı, bəs biz nə qədər dözəcəyik belə hadisələrə? Ləman xanım, nə etmək lazımdır? Mən, məsəl üçün, oxudum, elə sizin də açıqlamanız var idi ki, bütün bu məsələlərlə bağlı əməliyyatları başlanmalıdır. Başlanmalıdır məsələ? Ləman xanım, biz gecikirik, bəzi məsələlərdə gecikirik. Amma bayaqları dediyim o bəzi məsələlər ki var, o məsələlərlə bağlı mənim çox ciddi narahatçılığım var. Məsələn? Narahatçılıq ondan ibarətdir ki, Rusiya Azərbaycanı aldadıb. Rusiya Azərbaycanı aldadıb, aldadır və aldatmaqda davam edir. Və belə davam edəcəksə, biz sonra çox, belə deyək də, erməniyə, belə deyək də, rəhmət düşəcək erməniyə. Bugünləri Rusiyanın bölgədə apardığı hərəkət, baxın görün, axşam cümləni yarımçı qoyuram. Axşam Makronla danışıblar, Emanuela deyib ki, sən narahat olma. Deyir, narahat olma, buralıq mənlidir, nə lazım da eləyəcəm, sən işinlə məşğul ol, seskinlə məşğul ol, mən burada hər şey Qafqazda, hər şeyi yoluna qoyacaq. Deməli, hamısı buna həvalə ediblər. Bideni də, Makronu da, hamısı bu balaca kişiyə, belə kişi fasona həvalə ediblər ki, sən burada nə bacarsan elə, nə istəyirsən elə. Əslində qalsa, mən yenə də deyirəm ki,
mənim sadəcə səlahiyyətim yoxdur. Yəni mənim o belə deyək də o vəzifəm yoxdur ki, deyim ki, mən vəzifə üçün demirəm bunu. Yəni o sözü dilə gətirim ki, Rusiya Azərbaycanı bölgəyə gəlməklə bağlı xəyanətcəsinə, xəyanətkarcasına aldadıb, aldatmaqda da davam edir. Ayıq olmalıyıq, sayıq olmalıyıq. Rusiyanın başqa çirkin niyyətləri və planları var, Ləman xanım. 5 illik söhbəti, artıq mən bunu 5 il deyirdim. Azərbaycanın hər dəfə Rusiya sülhməramlıların müvəqqəti yerləşdiyi ərazi, müvəqqəti sözü bunların başına bir iki bir qapazdır. Yəni, bunlara ağır gəlir. Necə yəni müvəqqət? Mən burada kilsə dikirəm. Özə iki kilsə. Bəli, kilsə. İki kilsə. Heykəl qoyuram. Heykəl qoyuram. Nə bilim, şəhərciyi salıram. Nə? 5? Nəysə. O da 5 il söhbətinə kim inanmışdı ki cəmiyyətdə? Mən şəxsən bugün də deyirəm ki, bugün də deyirəm, o proses artıq startlanmalıdır. Mən başa düşürüm, ağır prosesdir, bəzi siyasi fəsadları ola bilər. Nə düşür bizim cəmiyyətin üzərinə bundan ötürü? Cəmiyyət oturub Üzeyir Cəfərovu təhqir eləmək əvəzinə, Rus dinində bilirsə, həmin o Veliki Turan, götürüb Rus mətbuatına yazsın ki, вообще, что вы собираетесь делать? Onların dili ilə dedi. Azərbaycan sizə nə edib ki, siz bu xəyanəti indi eləyirsiniz? Onu da eləmişsiniz də, bizim gül kimi uşaqlarımız gedib, gül kimi oğullarımız həyatlarını qurban veriblər. Nə eləmək istəyirsiniz? Bilirsiniz necədir? Bunlar, o üzr istəyirəm, Ləman xanım, hörmətli izləyicilərin üzrünü. Bunları yaxşı dəri həkiminə göstərmək lazımdır. Bunlar qaşınırlar. Bunlar həqiqətən də, biz hara baxırsan, harada var olarsa, orada mütləq mənada qaşınırlar. Qardaş, bir sakit olun da, sənin o qədər problemin var.